Gördüyünüz bu məktəb Şəki rayonu Baş Layısqı kənd orta məktəbdir. İlk baxışda xarabalığı xatırladan bu binanın təhsil ocağı olduğuna inanmaq çox çətindir. Kanalımıza müraciət edən kənd sakini Füzuli İsmailov bildirir ki, kənd coğrafi cəhətdən dağlıq ərazidə yerləşdiyindən qışda hündür qar örtüyü olur. Sökük pəncərələrinin şüşəsi belə olmayan məktəbdə uşaqlar necə təhlükəsiz şəraitdə təhsil ala bilər ki? Şikayetçi kanalımız vasitəsilə aidiyyatı orqanlara müraciət edərək uşaqların təhlükəsiz şəraitdə təhsil alması üçün binanın əsaslı təmir olunmasını xahiş edir.